Kanal 13 bizim vətən müharibəsi zamanı Azərbaycan auditoriyasını informasiyayla ən çox təmin edən onlayn media qurumu olubdu və hətta bu özünü hökumətə yaxın bir araşdırma mərkəzinin deməli hesabatında göstəriblər onlar bu faktı. Yəni Kanal 13-ün nə qədər vətənpərvər olması, Kanal 13-ün Azərbaycan dövlətinin, Azərbaycan vətəndaşının, Azərbaycan insanının Azərbaycanda hüququn yanında dayanması müzakirə mövzusu ola bilməz. Toplum olaraq, cəmiyyət olaraq nə isə istəyəndə onu mütləq əldə edəcək. Bu sözləri Kanal 13 internet televiziyasının təsisçisi və rəhbəri Anar Orucov açıq sözün canlı efirində bildirib. Kanal 13-ün uğurlarından danışan Orucov, Azərbaycan xalqı ilə birlikdə daha gözəl nəticələr əldə edəcəyini əlavə edib. Burada hüquqi ölkə quracaq və bu hüquqi ölkə hər kəsi qanunlar qarşısında cavab verməyə məcbur edəcək. Hansısa cinayətkarın yazıdan xoşu gəlmədiyi də jurnalistin boğazına bıçaq dayanmasına yox deyə o vurğuluyub. Ətraflı video sürətdə. Siyasətdə bir qızıl kural var. Hər bir insanı qazanmaq o seçkini udmaq deməkdir. Çünki sən bilmirsən ki, o insan, şübhəsiz ki, bu normal seçkilər mühitində gedir bu söhbət. Amma bizim Azərbaycan kimi ölkələrdə də bu özünü doğruldur. O mənada ki, hər qazandığımız insan yanımızda duran bir insandır. Və bəlkə o bir insanların toplaşıb, yaratdıqları minlərlə insan toplusu, hansı ki, bugünlərim onlar trolluq edirlər. Mən əminəm, bizim yolların içindən bəziləri bizdən əlaqəyə çıxırlar, danışırlar sonra. Yəni, bütün bunlarda da məlumatımız yox deyil. Məni çox sevindirən oldu ki, Ələsgər bəy Azərbaycan gəncliyi ilə bağlı, zənəsli ilə bağlı çox pozitiv danışır. Əslində, mənim özüm də əlaqələrimizdən, bizim o gündəlik yazışmalarımızdan, vətəndaşların bizə şikayət göndərməsindən, hansı ki, bunun gündə 100-dən çox şikayət alır Kanal 13-ün qaynar xətt nömrəsi, WhatsApp nömrəsi, haqqlarının pozulması ilə bağlı, digər problemlərlə bağlı, insan haqları problemləri ilə bağlı. Hətta biz kanalda maraqlı bir bölmə də yaratmışıq son zamanlar. Elə hörmətli izləyicilərimizə yenə xitab eləmək istəyirəm ki, Kanal 13 göstərdi və reaksiya verildi. Çünki ictimailəşən və cəmiyyətdə populyarlıq qazanan problemlər sonra o ictimai qınaq da yaradırlar, böyük ictimai qınaqlar yaradırlar və bəzi hallarda, çox hallara deməzdim, amma bəzi hallarda bu problemlərin həllinə səbəb olur. Məsələn, son bir ay ərzində neçə Qarabağ qazisinin probleminin həll olunmasına nail ola bilmişik, bəzi digər problemlərin həll olunmasına nail ola bilmişik. Sosial, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən pensiyalar kəsilən şəxslərin işi ilə bağlı məsələləri araşdırmışıq və müsbət nəticələr əldə edə bilmişik. Elə biləyəm ki, bütün bunlar bizim bir media olaraq Azərbaycan cəmiyyətinə göstərə bildiyimiz, bəlkə də böyük, daha böyük xidmət göstərə bilər, amma onun bir hissəsidir. Hamınızı istəyirəm bunu eşitəsiniz, əziz izləyicilərimiz. Kanal 13 bizim vətən müharibəsi zamanı Azərbaycan auditoriyasını informasiyayla ən çox təmin edən onlayn media qurumu olubdu və hətta bu özünü hökumətə yaxın bir araşdırma mərkəzinin deməli hesabatında göstəriblər onlar bu faktı. Yəni Kanal 13-ün nə qədər vətənpərvər olması, Kanal 13-ün Azərbaycan dövlətinin, Azərbaycan vətəndaşının, Azərbaycan insanının Azərbaycanda hüququn yanında dayanması müzakirə mövzusu ola bilməz. Ona görə bununla bağlı siz əgər müəyyən tənqidlər yazmaq istəyirsinizsə, biraz o motivini dəyişin, tənqidi başqa tərəfdə eləyin, burada eləməyin. Çünki bu qətiyyətlə bu həqiqətdən uzaq bir məsələdir. Amma mənə çox sevindirən odur ki, artıq internetdə varıq, artıq böyümüşük, artıq milyonu keçirik. Kanal 13-ün aprel ayı üçün izlənmə sayı 50 milyon olubdu və bunun 70% Azərbaycanın payına düşür. Yəni, Azərbaycan insanı hər şeydən xəbərdardır. Proseslər mərhələ-mərhələ başlayır. Mənim yadıma gəlir, WhatsApp nömrəsini biz ilk dəfə elan kimi verəndə ki, bizə şikayətlərini göndərsinlər. Həftəyə bir ya iki şikayət alırdıq. İndi günə 100-dən çox şikayət alırıq. Yəni, insanlar özünü ifadə eləməyin artıq qorxulu bir şey olmadığını dərk ediblər. Mən elə bilirəm ki, bu mərhələ arxada qalıb. Növbəti mərhələ haqları üçün artıq müəyyən bir mücadilə vermək mərhələsidir. Təhkə danışmayacaq haqqın pozluqdur. Həm də haqqımız üçün mücadilə verəcəyik. Və sonuncu, üçüncü mərhələ
o haqları əldə etməkdir. Çünki toplum olaraq, bir yerdə olaraq, cəmiyyət olaraq nəyisə istəyəndə onu mütləq əldə edəcəyik. Mən buna əminəm. Dünya praktikası bunu göstərir. Və çox hörmətli izləyicilərimizə də bunu demək istəyirəm. Siz də qətiyyətlə əmin olun ki, pəs etmədən geçsək bu yolu və sizinlə bir yerdə inşallah, əlbəttə ki, Azərbaycan xalqından bir yerdə biz nəticəmiz olacaqdır. Bu ölkədə bir hüquqi ölkə quracağıq, heç şübhəniz olmasın və o hüquqi ölkə hər kəsi qanunlar qarşısında cavab verməyə məcbur eləyəcəkdir. Heç kəsin öz şəxsi istəklərinə görə yox, hansısa bir cinayətkarın, hansısa yazıdan xoşu gəlməyəndə bir jurnalistin boğazına bıçaq dirəməsinə yox. Bu əslində Azərbaycan iqtidarı üçün unikal və gözəl şanslardan biri idi ki, o şəxsi tapsın, cəzalandırsın və cəmiyyətə göstərsin ki, hətta jurnalist müxalif yönümlü olsa belə, müstəqil olsa belə, mənim ondan xoşum gəlməsə belə bu jurnalistdən, amma mən bu halda hüququn təntənəsinə nə qədər töhfə vermiş oldum.